Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakı-Qazax magistral yolunun Göygöl rayonunun Quşqara kənd yaxınlığından keçən hissəsində ölümlə nəticələnən yol qəzası baş verib. Qəza zamanı iki avtomobil toqquşub. Nəticədə 1986-cı il təvəllüdlü Nüsrət Nüsrətzadə, 1995-ci il təvəllüdlü Elimxan Şabanov aldıqları xəsarətlərdən ölüblər. Daha bir nəfər isə xəsarət alıb. Zərər çəkən xəstəxanaya yerləşdirilib, faktla bağlı araşdırma aparılır.